Uşaqlar arasında onurğa xəstəliklərindən əziyyət çəkənlərin sayı həddindən artıq çoxalıb. Xüsusilə də bu, məktəbə gedən uşaqlarda müşahidə olunur. Ağır çantalar, part arxasında düzgün oturmamaq, skalioz, kifoz, lordoz və digər bu kimi onurğa deformasiyalarına səbəb olur. Bu sözləri Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkim fizioterapevti Nuriyə Əlibəyli STV xəbərə müsahibə verərkən deyib. İlk məktəb yaş uşaqlarında onurğa və sümüklər ağırlığa görə hesablanmalıdır. Məktəb çantaları həddən artıq ağır olduğu üçün nəzərə alınmalıdır ki, uşaqların sümük əzələ kütləsi hələ ona hazır deyil. Və eyni zamanda məktəb partaları mütləq uşağın sinifə görə ayarlanmalıdır. Sinifə görə, yəni onun hündürlüyü qoyulmalıdır. Normalda oturduqda, yəni partanın hündürlüyü ortalama olaraq götürdükdə, parta uşağın sinəsinə qədər gəlməlidir. Parta aşağı olduqda həddən artıq uşaq saatlarla əyilib yazı yazır və yaxud da oxuyur. Bu zaman yenə də xüsusilə də əzələ kütləsi zəif olan uşaqlar, mineral defisiti, vitamin D, kalsi defisiti olan uşaqlarda onurğa deformasiyaları çox rastlanır. Həkim həmçinin uşaqların onurğa sağlamlığı üçün valideynlərin və müəllimlərin diqqət etməli olduğu məqamları da izah edib. Mütləq balalarımızı məktəbə qədər, məktəb yaşlarından, yəni biz onların profilaktikasını görməliyik ki, bu gələcəkdə ağır fəsadlara yol açmasın. Burada əlbəttə daha böyük məsuliyyət valideynlərin üzərinə düşür. Valideynlər daha diqqətli olmalıdır. Uşağın yerişidir, körpə yaşından başlayaraq, yəni ən azından ilk onlar təmasda olurlar. Uşaq düzgün yerimirsə, ayağın düzgün qoymursa, dizlərində bir deformasiya, uşağın ayağında bir əyrilik görürlərsə, bunlar gələcəkdə bir onurğa problemlərinə gətirib çıxarda bilər. İkinci məsuliyyət yenə bizim müəllimlərimizdir. Müəllimlərin üzərinə düşür ki, uşağın part arxasında oturuşuna fikir verməlidirlər. Sonda Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkim fizioterapevti Nuriyə Əlibəyli onurğa deformasiyalarının vaxtında aşkarlanıb müalicə olunmadığı zaman sağlamlıq üçün ciddi təhlükə yaratdığını vurğulayıb.